Uca Allahın biz bəndələrinə 4 vədini xatırlatmaq istərdim. Birincisi, لَاِنْ شَكَرْتُمْ لَأَزِيدَنَّكُمْ. Əgər şükr etsəniz, sizə olan nimətimi artıraram. İbrahim surəsi 7-ci ayə. Bəli, layiqincə uca Allaha verdiyi sonsuz nimətlərinə görə şükr etsək, o artıracaqdır. İkincisi, فَذْكُرُونِ əzkurkum. Siz məni yad edin, xatırlayın ki, mən də sizi yad edim. Bəqərə surəsi 152-ci ayə. Allahın vədi haqdır. Biz onu layiqincə zikr etsək, xatırlasaq, Allah da bizi xatırlayacaqdır. Üçüncüsü, Udu'uni əstəcib ləkum. Mənə dua edin, mən də sizin duanıza cavab verim. Qafir surəsi 60-cı ayə. Layiqincə, israrla, davamlı şəkildə, eyni zamanda duanın ədəblərinə riayət edərək, uca Allaha dua etsək, o dualarımızı mütləq qəbul edəcəkdir. Dördüncüsü, وَمَا كَانَ اللّٰهُ مُعَذِّبَهُمْ وَهُمْ يَسْتَغْفِرُونَ. Onlar bağışlanmalarını istədikcə Allah onlara əzab verən deyildi. Ənfəl surəsi 33-cü ayə. Bəli, bizlər layiqincə, haqqı ilə uca Allahdan bağışlanma diləsək, uca Rəbbimizi bağışlayan və mərhəmətli tapacaq. Allah bizləri həmişə şükr edən, daim onu zikr eləyən, israrla dua edən və davamlı bağışlanma diləyən bəndələrindən etsin. Amin.